Hər vaxtınız xeyir. Mən Leyla sizi Misya TV-dən salamlayıram. Avqustun 30-nu olan hava proqnozunu təqdim edirik. Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava yağmursuz olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-22 dərəcə isti, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 20-22 dərəcə isti, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütununu təşkil edəcək. Nisbi rütubət gecə 60-65%, gündüz 25-30% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23 dərəcə isti, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 11-16 dərəcə isti, gündüz 23-28 dərəcə isti olacaq. Növbəti buraxılışımızda görüşərik.